Biz 6-20 gün bundan önceden müracaat etmiştik notarisin gedilmesi hakkında müracaatımız var idi ve dünen bize müsbət cevap verdiler ki notarisi bırakacağız. Bugün tezden saat 9'da notaris artık İlqar Məmmədovun yanında olup ve onun vəkili Xalid Bağırov hem de İlqar Məmmədovun seçkilərdə Mərkəz Seçki Komissiyasında səlahiyyətli nümayəndəsinin kimi təsdiq olunması hakkında notarial qaydada sənədi almışıq. Demək olar ki, İlqar Məmmədovun namizədliyi üçün və o imza vərəqələrinin götürülməsi üçün bütün hüquqi maneələr aradan qaldırılır. Ona görə də düşünmürəm ki, bizim üçün ciddi bir problem, çətinliklər yaranacaq imza toplanmasında. Əgər biz imza vərəqələrini ən geci birinci gün bizə təqdim etmədilər, əgər birinci günə qədər imza vərəqələrini alsaq, bizim kifayət qədər vaxtımız qalacaq ki, 60 dairədən 40 min imzanı toplayaraq vaxtından da qabaq Mərkəzi Seçki Komissiyasına təhvil verək. Bundan sonraki qərar əgər hər hansı bir maneəçilik törədiləcəksə, bu ancaq siyasi sifarişlə ola bilər.